Gəldik çatdıq başqa bir önəmli məsələyə. Qaz doldurma məntəqələrində çatışmazlıqlarla bağlı bir xəbərimiz də olacaq. Yəni, qıtlıqdır. Qıtlıq var deyirlər. Qaz, maşını qazla gedən sürücü gedir, maşınına qaz vurmaq istəyir. Yoxdur. Deyirlər ki, yoxdur. İndi bu adam maşını necə sürsün? Eyni zamanda evdə istifadə olunan qazları da, balon qazları deyirik el arasında. Yəni, həmin balonları doldurmaq üçün də qaz tapılma deyirlər. Səbəbi nədir? Əməkdaşlarımız araşdırmağa çalışır. Niyə? Niyə yoxdur? Bu çox maraqlı bir şeydir. Mavi yanacağın olmadığı ərazilərin sakinləri, kafe, restoran sahibləri, həmçinin avtomobili qazla işləyən sürücülər maya qazın yoxluğundan əziyyət çəkirlər. Bir həftədən artıqdır ki, maya qaz satışı məntəqəsində qaz yoxdur. Şəhərin müxtəlif hissələrindən, eləcə də ucqar kəndlərdən gələn sakinlər digər rayonlara üz tutmaq məcburiyyətində qalırlar. Evimdə də qaz yoxdur. Yəni, ancaq balon qazından istifadə edirəm. Deyirlər ki, ayın axırına qədər qaz olası deyil. 8 gündür ki, qaz yoxdur. Biz qaz doldurmaqdan ötəyə qaxa gedirik, oğuza gedirik. Tək mən də öyrəm, nə qədər adam gəlir qayıdırın da əl-hazırda. İndi gəlmişəm o boyda yolu, qaz da yoxdur. Mən bir də o boyda yolu qayıdım, gedim ha. Ucqar kənddən bura gətiririk balonu, gətirməyinə də pul veririk, aparmağına da pul veririk. Amma çox vaxt da burada qaz olmur. Maya qaza tələbat, mavi yanacaq, qaz xətlərində olan təmir və digər səbəblərdən dayandırılan zaman daha çox olur. Bu zaman məntəqələrdə maya qazın olmaması müəyyən çətinliklər yaradır. Məntəqə nümayəndələri isə buna səbəb kimi zavoddan qazın gəlməməsini göstərirlər. Evdə işlətmək üçün balonları var ya, maşınlar gəlirlər ki, nəqliyyat vasitələri də qazla işləyənlər gəlir. Hələ ki, qazımız olmadığı üçün onlara qiymət göstərəm mən. Ayın 1-dən də zavod bağlanıb, bizdə ayın 15-nə qədər qaz olub. Da indi bazarda olan qazımız, qutarıb ehtiyatlı olan qazımız. Bazarda maya qazla bağlı müəyyən qıtlığın müşahidə olunduğunu bildirən SOKAR rəsmisi həmin məhsula tələbatın artdığını qeyd edib. Əvvəlki dövrdə tələbat az olduğu üçün bu qıtlıq hiss olunmurdu. Amma hazırda tələbat yüksəlib və əlavə olaraq təmir işlərinin də vaxtı çatıb. Bu məhsul digər şirkətlərdən də alına bilər. Hazırda təchizatçı şirkətlər bunu ancaq SOKAR-dan almaqla kifayətləndirdilər və son günlərdə, son həftələrdə SOKAR-ın neft emal zavodunda həm də aparılan dövri təmir işləri ilə bağlı məhsulun istehsalatı dayandırılmışdır. Maya qazın üzərindən tələbat təzyiqini götürmək üçün sıxılmış təbii qazdan istifadə məsləhət görülür. Gələcəkdə bu qazdan istifadənin genişləndirilməsi Bakının mərkəzində və regionlarda da nəzərdə tutulur. Alternativ olan və əslində maya qazından daha üstün olan CNG, yəni sıxılmış təbii qaz kimi məhsullara dəyişsinlər. Bu tələbatın üzərindən təzyiqin götürülməsi üçün bir imkandır. Onun təhlükəsizliyi maya qazdan da və benzindən də yüksəkdir və ətraf mühitə vurduğu ziyan bütün yanacaq məhsullarından aşağıdır. Noyabrın 4-dən etibarən zavodda təmir işləri başa çatacaq və problem tam olaraq aradan qalxacaq.